Salam. İqtisadi televiziya nefilində İlkin Manaf və Business Azerbaijan verilişində xoş gəltdik istiq. Bu gün dünyada və Azərbaycanda olan iqtisadi proseslər, sahibkarluq fəaliyyətinin aparılması üçün lazım olan alətlər barədə sizlərə məlumat verəcəyik. Bu gün biznes Azərbaycanda biləcəksiniz. Azərbaycan hökumətindən inflyasiya tədbirləri nələrdir? Hansı sahibkarların kredit faizləri subsidiyalaşdırılacaq? İctimai yaşayış obyektlərində qazdan istifadə zamanı yol verilən nöqsanlar. Sahibkarların assosiasiyalarda birləşməsi niyə vacibdir? Rusiya-Ukrayna müharibəsi qlobal təchizat zəncirinin pozulmasına səbəb olur. Bütün bunlar ölkələrdə iqtisadi artımın zəifləməsi, inflyasiyanın güclənməsi kimi qlobal təhdidlər yaradır. Sözü gedən məsələlərin Azərbaycana təsirinin azaldılması üçün çoxsaylı addımlar atılır. Bu addımları müzakirə etmək üçün studiyamıza İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlını dəvət etmişik. Vüsaləyəm salam. Salam, salam xoşdur. Business Azerbaijan verşində sizi görmək xoşdur. Rusiya-Ukrayna müharibəsi qeyo-siyasi vəziyyətdə böyük yənliliklər formalaşdırır və əlbəttə ki, bu öz özlüyündə böhranlar yaradır. Bu prizmada Azərbaycanda vəziyyət necədir? Türkiyəlin belə bir sözü vardı ki, durduğumuz nöqtə imkan və təhdidlər də doludur. Baxır biz hansı istiqamətdən yanaşırıq? Azərbaycan üçün böyük imkanlar və təhdidlər var, amma biz bütün bu riskləri məhz imkanlara və reallığa çevirmək istiqamətində işləyirik. Birinci təsir əlbəttə bizim idxal-ixrac əməliyyatlarına olan təsirdir. Çünki Rusiya Azərbaycanın ə, ən böyük ticarət tərəfdaşlarından biridir və keçən bizim 3.4 milyard dollarlıq bir ticarət dövrümüz olub və yerli ən böyük ixracçıdır. Və qeyri neft sahəsində də ən böyük ixracçısı idi keçənlə qədər. Amma birinci təsir ilə ondan ibarət oldu ki, bu ilin ilk 2 ayını biz təhlil edəndə gördük ki, artıq Türkiyə Rusiyanı Azərbaycanın qeyri neft ixracında üstələyib. Ə, və çünki Azərbaycanın geri neft ixracı təxminən Rusiya bir 900 milyon dollardı illik və biz gözləyirik ki, artıq bu ixracla bağlı müəyyən çətinliklər yaranıla bilər. Yəni mən praktik məsələlərdə sizə deyə bilərəm, burada rublün dəyərdən düşməsi, Moskva birjasının hətta bir neçə gün qapalı qalması və konvertasiya ödənişlər, tranzaksiyalarla bağlı çətinliklərin olması, nəqliyyat logistikadakı çətinliklər. Məsələn, bir faktı sizə deyə bilərəm ki, Buxara-na qədərki vaxtda 2500 dollara bir yük maşını Moskva-Bakı marşrutunda hərəkət eliyirdi, amma indi 4000 dollara da tapmaq mümkün deyil. Ona görə də Azərbaycanın qeyri neft ixracı nöqteyi nəzərdən müəyyən çətinliklər yaradır. Burada Vüsal müəllim, Türkiyənin payının artması öz özlüyündə həssə bənada məhsulların qiymətinin artması ilə gətirib çıxarmaz ki, çünki bilirik ki, orada gömrük istiqamətində Rusiya MDB ölkələrində Azərbaycanda sıfır gömrük var. Türkiyə ilə bizim 18 faizlik bir gömrük rüsumumuz var çeşitlərə görə. Burda qiymət artımına təsir etməz ki bu. Bir siz qiymət qiymət haqqında danışanda gələ bir struktura baxaq. Biz Rusiya belə deyək ki, əsasən kənd təsərrüfat və yeyinti məhsullar ixrac edir. O 9 milyon dolların elə böyük bir hissəsi məhz kənd təsərrüfatı və yeyinti məhsullar. Və bizim əsas ixrac məhsulumuz belə deyək ki, pomidor, ə, kartof, ə, meyvə, tərəvəz və digər hamısı əsasən Rusiyanın bazarında gedir. Şarab məhsullarının təsəvvür edin ki, 70% ə, Rusiyanın bazarında Azərbaycan bazarına... şarabını? Bəli, 70%, hətta bəzən hallarda 80% Rusiyanın ə, bazarına ixrac olunur. Türkiyədə bazarda bir az situasiya fərqlidir. Söz yox, biz orada da müəyyən geyinti məhsulları ixrac edirik, amma daha çox artıq neft-kimya və sənaye emal sənayei məhsulları ixrac edilir. Yəni ə, struktura baxanda fərqli bir struktur yaradır. İkinci bir faktı mən sizə deyim ki, bəli, siz düz deyirsiniz. Rusiya-Azərbaycan deməli azad ticarət sazişləri əsasında gömrük rüsumlarının deməli sıfırlanması şəraitində bəzən əlavə dəyər veriləcəyinə güzəştlər şəraitində deməli o müqavilələrdən əsas olaraq ticarət elədikləri aldı. Türkiyə ilə də siz bilirsiniz ki, artıq biz prefirensial ticarət sazişi imzalamışıq. 15 məhsul qrupu üzrə prefirensial imkanlarımız var. Güzəşt imkanlarımız var. Və Azərbaycan-Türkiyə dövlət başçılarının qarşıya qoyduğu məqsəd ondan ibarətdir ki, bizim indiki təxminən 5 milyard dollarlıq ticarət dövrliyimiz 15 milyard dollara çatsın və preferensial ticarət bunun birə deyək ki, hüquqi əsaslarını yaratdığı halda Bakı-Tbilisi-Qars və yaxud da ki, Zəngəzur dəhlizanski istər Ermənistan üzərindən, istərsə də ki, İranın üzərindən keçəcək qolu bunun belə dəyək ki nəqliyyat logistikasaslarını yaradır və yaradacaq və ümumi türk-azərbaycan münasibətləri və bu münasibətlərin müxtəlif formatlarda o cümlədən türk dövlətləri Bir, birliyi çərçivəsində edar. inkişaf etməsi onu göstərir ki, Türkiyə Azərbaycan ixrazında getdikcə lider mövqeyini möhkəmləndirəcək. Nəinki ixrazında yerə gəlmişsən bizim artıq proqnozlar onu göstərir ki, hətta Azərbaycanın ithalında da Türkiyə Rusiyanı üstələyə bilər. Çünki Rusiyadan gələn məhsullarla da bağlı dediyimiz o çətinliklərdə öz Biz xarici əlaqələrdən danışanda əlbəttə ki, ya da qlobal dəyər zənciri düşür. Biz bilirik ki, birinci pandemiyaya, sonradan bu qiyasisi vəziyyət ümumiyyətlə qlobal dəyər zəncirində dəyişikliklər formalaşdırdı. Bu prizmada Azərbaycanda qiymətin artmaması üçün hansı addımlar atılır? Bildiyiniz kimi cənab baş nazirin e, antiinflasiya tədbirləri ilə bağlı bu ilin əvvəlində xüsusi bir sərəncam olmuşdu. Və bu sərəncam Ə, Azərbaycanda inflyasiyanın qarşısını alınması üçün tədbirləri ə, müəyyənləşdirmişdi. Və biz o məşhur bir ifadə var ki, yağışdan çıxdıq, yağmura düşdüyük. Və təkcə biz yox, elə bütün dünya ölkələri, çünki hamı gözləyirdi ki, inflyasiya bu il sona çatacaq. Bəli, sən gəcək, iqtisadi artım bərpa olunacaq, sürətlənəcək, ə, pandemiyadan əvvəlki vəziyyətə qayıdacağıq. Amma Rusiya-Ukrayna münaqişəsi bu problemi yenidən gündəmə gətirib, həm İqtisadi artımla bağlı artıq çətinliklər yaranır. Ərzaq təhlükəsizliyi ilə bağlı, inflyasiya ilə bağlı problem var, ərzaq təhlükəsizliyi problemi var. Yeri gəlmişdə buna 2F deyirlər. Yəni food and fuel, yəni bir tərəfdən ərzaq qiymətləri çox sürətlə bahalaşır və FAO-nun son rəqəminə görə bu dünya tarixində hələ görünməmiş bir ərzaq qiymətləridir ki, ən Bəli. yüksək adda gəlib çatır. Hətta müzakirədən əvvəl, yəni fevral ayında FAO-nun verdiyi rəqəm 20%-in üzərində idi son bir ay ərzində bahalaşması xüsusən də ki, bitki yağları və ə, taxıl məhsulları, dənli bitkilər. Bəli, şey Rusiyanın ə, Ukrayna müdaxiləsindən sonra isə artıq bu daha, da daha sürətlə artır və əlbəttə belə olan təqdirdə Azərbaycan hökumətinin qərar qəbil etdiyi qərar ki, antiinflasiya tədbirləri artıq yeni məna kəsb edir və daha bir sıra digər istiqamətləri də əhatəli. Ona görə də cənab baş nazir tərəfindən daha 2 qərar verilmişdi. Onlardan biri Azərbaycanın bəzi məhsullarının ixracının tənzimlənməsi, mən deyərdim. Bəli. istiqamətindədir. Çünki biz bilirsiz, təxminən 700 milyon dollarlıq il arzında qida sənayesi məhsulları, kənd təsərrüfat məhsulları ixrac edirik. İndi dünyada əgər ərzaq böhranı yaranırsa, onda biz görək bu ixraca baxaq. Çünki elə Rusiyanın özündə, Ukraynanın özündə artıq ixracla bağlı müəyyən metodiyalar qoyulub. Bəli, Və bizdə də, də qıtlıq onu... var. Bəli, bunu etiraf eləmək lazımdır, qiymətlər yüksəlir, qıtlıq var, çətinliklər var. Deməli, Nazirlər Kabinetinin qərarı əsasında artıq müəyyən məhsullar, o, deyək ki, 28 qrup üzrə məhsullarla bağlı tənzimləməyə keçilir. O cümlədən deyim ki, orada qrup 10, 11, 12 xüsusən də bizim üçün daha vacibdir. Burada dənli bitkilər və onların Bəli. hazırlanan məhsul ərzaq məhsullarından söhbət gedir ki, biz keçən il təxminən 17 milyon dollar söz yox ixrac etmişdik, amma bir 500 milyon dollara qədər də idxal eləmişdilər. Yəqin paralel olaraq bizdə ərzaq ehtiyatlarının artırılmasına dair də addımlar atılır. Bəli, bu bir istiqamət, yəni ixracın tənzimlənməsi bir istiqamətdir. Ehtiyatların yaranması əlbəttə bu tamamilə başqa bir istiqamətdir. Çünki ehtiyatlar burada iki istiqamətdə yaranır. Bir bizim böyük ərzaq şirkətləri ki var ki, bəli, onların ehtiyatlarıdır. Bir də dövlətin özünün ehtiyatları, başda bəli. taxıl fondu olmaq şərtində. Bəli və bu ehtiyatlar mən sizə açıq deyim ki, indiki bax bu belə də ki, mövsümə qədər bizim ehtiyaclarımızı görür. Mövsümdə artıq bizim özümüzün yenidən ehtiyatlarımız təzələnməcəy, o cümlədən taxıl məhsullarından. Biz bir də növbəti mövsümdə artıq belə də ki, o ehtiyatların yaranması haqqında fikirləşməliyik və onu da başlamışıq. İstər dövlət strukturları, istər özəl strukturlar bu ehtiyatların yaranması və alternativ mənbələrə taxılla bağlı işləri həyata keçirdilər. Çünki bilirsiniz də, yəni əsas bu taxılla bağlı məsələ idi ki, dünya bazarında Rusiya və Ukraynanın birgə payı təxminən 30% idi. Azərbaycan da onlardan bir xeyli ə, taxıl ə, məhsulları idxal eləyirdi. Elə təkcə Rusiya'dan bir 9 milyon dollarlıq biz idxal həyata keçirmişdik. Və mən düşünürəm ki, indiki halda bu hökumətin bu istiqamətə apardığı işlər özünün müsbət təsirini göstərəcək. Bir də ehtiyatlarla bağlı danışanda bir məsələni də qeyd etmək lazımdır ki, Biz bu ehtiyatlar təkcə idxalın hesabına yox, həm də yerli istehsalın gücləndirilməsi hesabına edirik. Bəli. İndi yerli istehsalla bağlı kənd təsərrüfatında deyirik. Burada deyilən... məhsuldarlıq faktoru çox əhəmilidir. Bəli, kənd təsərrüfatına dövlət tərəfindən verilən dəstək və özü də o dəstəyin daha çox belə deyək ki, məhsuldarlığı artırmağa həvəsləndirən dəstək olması, Bəli. o subsidiya mexanizminin daha çox məhsuldarlığın artırılması hesablanması çox vacibdir. Digər tərəfdən də bilirsiniz ki, artıq Nazirlər Kabinetinin Yeni qərarına görə əsas, deməli, ərzaq səbətinə daxil olan məhsulların istehsalı ilə bağlı ə, verilən kreditlərin subsidiyalaşdırılması ə, istiqamətində işlər gedir və sahibkarlığın inkişaf fonduna bununla bağlı tapşırıqlar verilib. Ə, faizin 10%. Seçə bu nə verəcəkdir? Bu subsidiyalaşma prosesi ölkə iqtisadiyyatı üçün hansı üstünlüklər bədlədir? Bu sahibkarları daha çox maraqlı eləyəcək ki, onlar ərzaq məhsullarının istehsal edəsinlər. Bəli. Çünki ə, subsidiya təsəvvür edin ki, o götürdüyü kreditdə ki, 15%lik kredit götürüb onu 10%-ni on artıq dövlət subsidiyası şəklində ona geri qaytarır. Əlbəttə, indiki inflyasiyanı nəzərə alsaq, indi Azərbaycanda inflyasiya 12%-dir. Yəqin ki, mərkəzi bank inflyasiyası 17%-nin üzərindədir. Siz təsəvvür eləyin, inflyasiyanı biz nəzərə alanda, əslində qalsa o krediti ə, belə deyək ki, ə, daha qayıtmamış olur. Qayıtmamış olur, hələ üstündə də ona pul verilir. Çünki 12%-lik əgər ölkədə inflyasiya varsa, ərzaq inflyasiyası 17%-dirsə. Bəli. Ə, Bu faiz subsidiya verilsə, deməli, subsidiya və deməli, ərzaq inflyasiyası ikisi birləşib onu kreditni geri qaytarılarına artırması ilə. Bu sahibkarı daha çox ə, həvəsləndirəcək ki, ərzaq məhsullarını istehsal etsin. Siz çıxışınızın əvvəlində çox maraqlı bir bir nöqteyə toxundunuz. Böhran həm də fürsətlərdir. Bizə baxan sahibkar, onun üçün çox maraqlıdır. Bu prizmada, bu vəziyyətdə hansı yeni imkanlar Azərbaycan sahibkarlığı üçün artıq var? Onun qarşısında hansı imkanlar açılır? Bircə faktı nəzərə alaq ki, son bu pandemiya şəraitində dünyanın 10 ən varlı adamının kapitalı 2-3 dəfədə daha çox artdı. Bəli. Yəni onlar bu problemi, bu təhdidi, bu riski özləri üçün yeni bir aktivlərə fürsətə çevirdilər. Fırsətə çevirdilər. çevirdilər, imkana çevirdilər. Və ona görə də yaranmış bax bu vəziyyətdə mən düşünürəm ki, Azərbaycan sahibkarları üçün yeni imkanlar var. Çünki bu vəziyyət onları məcbur edir ki, onlar bir bazardan asılı vəziyyətə qalmasınlar. Porterin beş qüvvə nəzəriyyəsi anlayışı var, yəni bir nəzəriyyəsi var. Həm təchizat nöqteyi-nəzərindən sahibkarlarımız fikirləşməlidir, çünki artıq Rusiyadan, Ukraynadan təchizatla bağlı çətinlik yaranır və bu qısa müddətli deyil, uzun müddətli. Təchizatçının gücünü azaltmaq lazımdır. Mütləq. Məsələn, bu faktı mən sizə deyim ki, biz 4500 ton deməli ət idxal edirik. Bu deməli dondurulmuş ət. Bununla 3500 tonu biz Ukraynadan gətirdik. İndi belə bir imkan yoxdur. Deməli təchizatçının təsirini sənin biznesi azaltmaq üçün sən fikirləşməlisən. İkinci alıcının ə, sənin üzərində hökmranlığını Müştəri sayını çoxaltmalısan. Bəli, çoxaltmalısan və daha çox daha imkanı olan, daha çox alıcılıq qabiliyyəti olan bazarlar haqqında fikirləşməlisən. Məsələn deyək ki, ə, golf kontresi, yəni körfəz ölkələri. Bəli. Ə, Avropa bazarı və s. o bazarlarda artıq standartlar ə, belə deyək ki, TÜV, XAS və digər bu kimi sertifikatlar bəli, çox vacibdir və sən o standartlara uyğunlaşmalısan. Yəni məhsullar olmalısan. Daha əlbəttə daha səmərəli, daha ə, məhsullar olmaq lazımdır. Və yeni rəqiblərin bazara daxil olması ə, sahə daxili rəqabət və yenilədiklər. Və bu Porterin belə deyək ki, yanaşmasından danışanda biz siz bu rəqiblər nəzər almalısınız. Bu rəqiblər nəzər almaq nədir? Sən öz istehsalını, idarət etməni daha da təkmilləşdirməlisən. Çox düzgündür. Dünya Bankının son hesabatı onu göstərir ki, dəyər zəncirlərinə qoşulmanın yaratdığı dəyər istərsə ixrazın, e, deməli ixraz görünmlük, istərsə də idxalın əvəzi olunması ilə müqayisədə dəfələrlən çoxdur. Yəni ona görə də dəyər zəncirlərinə qoşulmaq barədə fikirləşmək lazımdır. Sahibkarlarımız. Çox sağ olun, əziz müəllim. Çox minnətdarıq. Siz sağ olun.